İndi burada o müğənilərin mahnılarını, məşhur mahnılarının adlarını yazılacaq bura indi. Onları görə biləcəksiniz kimin repertuarındandır, kimin mahnılarıdır. Mənim həyatım, aramam, bir də bulamadım. Aramam İbrahim Tatlıses, bulamadım da İbrahim Tatlıses. Benim hayatım, məncə o da İbrahim Tatlıses. O da İbrahim Tatlıses. Sibelcan. Düz gəlmişdin. Amma cütçü de İbrahim, hə. İbrahim Tatlısesindir. Gördünüz, siz de kömək eləyə bilərsiniz, dostlar. Əslində Kamil məni çaşdırdı, düzülmüşdüm. Yürü ancaq gidersin. Yürü ancaq gidersin. Türkçə sən yaxşı danışsan. Delikanlım. Hastayım sana, bir də delikanlım. Sezen Aksu, delikanlım Sezen Aksu. Hastayım sana. Sezen Aksu'nun böyle mahnı. Hastayım sana məncə kibariyə. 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 Delikanlım Sezen Aksu. Deyin mikrofona, hər kəsin mikrofonu açıqdır. Yürü ancaq gidin. Deyirəm, bəlkə ola bilər. Bu Yıldız Silbənindir. Ha? Delikanlım sana. Yıldız Silbəydi. Bağışda falan. El ona görə qalmadın, bax Türkiyədə. Valla Allah ki, Kamil çaşdırır mən. Baxaq yaxşı. Səninlə hər şeyə varam ben. Kayahan. Kayahan. Bir aşk hekayəsindən bilindi ki, Kayahandır. Doğrudan gözəm. Keçin ilə qərinə. Sən ağlamam. Sən ağlama Sezen Aksu, geri dön, yenə Sezen Aksu, üzülə, o da Sezen Aksu. Sezen Aksu'nun repertuarıdır, keçir edək, göstərək, digərinə. Huzurum kalmadı, ben de özlədim. Ben de özlədim. Müslüm Baba. Kim? Müslüm Baba olmalıdır, məncə Müslüm Gürsəz, emoğlu. Huzurum. Huzurum bığlı, kalmadı. Bığlıdır. Hələ Müslüm Gürsəz. Müslüm Gürsəsdə bıq var idi, var idi, var idi. Var idi. Rəhmətə getdi. Hə, çoxdan. Artıq 7-8 il var. Onu çox xoş. O, Kənan Doğulunun bir mahnısını oxudu. Tutuyorum zamanım. Tutamıyorum zamanı. Çox möhtəşəm oxumuşdu. Mən onunla o sıralarda. Tarkandan da oxudu deyəsiniz. Zarbən o sıralarda Müslüm babamla bir duet oxuyacaqdı. Yox, Fərdi Tayfun. Fərdi Tayfun. Fərdi Tayfun. Amma bir şey deyim, o mahnıları Müslüm baba da oxuyor. Keçin edək. Söyləyin. Ebru Gündeş. Annem için. Kibariye. Annem için. Kibariye olmalıdır bence. Yok, yok, yok. Ebru Gündeş. Ebru Gündeş. Aferin. Ebru Gündeş'in ifasıdır. Sonra keçin edək. Bir teselli ver. Hastasız kul olmaz. Bir teselli. O da yoksa yok. Ayrı teselli. Batsın bu dünya. Atasız kul olamaz. Batsın bu dünya. Bir teselli ver. Onu çok okuyor. Çok ifaçlar ama okuyor. Yaşı bunları. Batsın. Olmazı da çox adam oxuyub. Oxuyub. Çaşdırıcıdır da ona batsın görə. Batsın bu dünya. Amma onun iki ifası Müslüm. Müslüm Gürsəz. Da dedik bayaq. Hə. Yox, yox, yox. Yo, yo. Yox, Orxan. Gəncəbay. Orxan Gəncəbay. Orxan Gəncəbay. Axırıncı qalır. Bunu görə bunu bir mahnı. Sibelcan. Sibelcan. Padişahdan bəllidir. Eski Toprak. Sibelcan.